Hello everyone. Salam herkese. Bugünkü dersimiz 7. sınıf dersliyindendir. Unit 5, Lesson Vocabulary. Bölme 5, Ders Lügat. Exercise 1, tapşırık 1. Read, listen and repeat. Oku, dinle ve tekrar et. İlk önce dinlememizi dinleyek, daha sonra birlikte tercüme edek. Track 22. 1. Confident. 2. Generous. 3. Optimistic. 4. Serious. 5. Reliable. 6. Honest. 7. Patient. 8. Fun-loving. İndi isə gəlin sözləri tərcümə edək. Confident people believe in their ability and success. İnsanlar öz bacarıqlarına, öz uğurlarına inanırlar. Uşaqlar, confident özündən əmin deməkdir. Açıqlaması olaraq bu formada veriblər. Generous, səxavətli, əlaçıq deməkdir. Açıqlaması olaraq, generous people are ready to give their money or spend their time to help others. Səxavətli, yəni əlaçıq insanlar öz pullarını kimlərəsə verməyə hazır olur və onlarla vaxt keçirməyi, onlara kömək etməyi xoşlayırlar. Yəni öz vaxtlarını həmin şəxslərlə keçirməyi xoşlayırlar. Optimistik uşaqlar, optimistik hər zaman yaxşı düşünən, müsbət düşünən insanlara deyilir. Optimistic people always think positively. Optimist insanlar hər zaman müsbət düşünür. Serious uşaqlar ciddi deməkdir. Serious people are usually calm and don't laugh very often. Ciddi insanlar adətən sakit olur və tez-tez gülmürlər. Reliable etibarlı deməkdir. You can trust reliable people. Etibarlı insanlara güvənə bilərsiniz. Honest, səmimi, dürüst deməkdir. Honest people always tell the truth. Səmimi insanlar hər zaman doğrunu deyir. Patient uşaqlar səbirli deməkdir. Patient people can wait for a long time without becoming angry. Səbirli insanlar əsəbləşmədən uzun vaxt gözləyə bilirlər. Fun-loving əyləncəli deməkdir. Fun-loving people enjoy telling jokes and funny stories. Yəni əyləncəli insanlar əyləncəli hekayələr və zarafatlar etməyi xoşlayırlar. Bu kimi tərcümə olunur və sağ tərəfdə də sizə qeyd etmişəm rahat olması üçün. Confident özünə güvənən, generous səxavətli, yardımsevər, optimistik optimist, yəni hər şey haqqında yüksək əhval-ruhiyyədə olan, hər şeyin yaxşı olacağına inanan, serious ciddi, reliable etibarlı, honest səmimi, dürüst, patient səbirli, fun-loving əyləncəli. Exercise 2, tapşırıq 2. Choose the correct option. Düzgün variantı seçin. Yəni uşaqlar bizə bir şəxs haqqında fikir deyəcək. Biz həmin bu mavi ilə yazılan sözlərdən birini seçəcəyik. Hansına aid olduğunu. Məsələn, nümunəyə baxaq. I think only the best possible thing will happen. Mənim fikrimcə ən yaxşı şeylər baş verəcək. Yəni ən şey gözəl olacaq mənasında. Təbii ki, she is optimistic. O optimist insandır. Bu cür hər şey yaxşı fikirləşən insan ciddi və yaxud da etibarlı ola bilməz. Yəni buna uyğun deyil bu cümləyə. Ona görə optimistik seçəcəyik. 1 baxırıq. My friends never feel bored with me. Mənim dostlarım heç vaxt mənimlə sıxılmır. I know how to make them smile. Mən onları necə gülümsədəcəyimi bilirəm. Sizcə uşaqlar bu insan necə insandır? Confident özünə güvənən, serious ciddi, fun-loving əyləncəli. Təbii ki, dostlarım onunla əylənirsə, onu güldürürsə, fun-loving sözünü seçəcəyik. 2-yə baxırıq. I often visit elderly people in nursing homes. Mən tez-tez qocalar evində yaşlı insanlara baş çəkirəm. I buy them what they need. Mən onların ehtiyacı olan şeyləri alıram. Təbii ki, uşaqlar, həmin insan optimist, yüksək düşünən, yəni yüksək dediyim, hər zaman müsbəti düşünən olmaz. Patient, səbirli olmaz. Təbii ki, generous, səxavətli, əlaçıq, yardımsevər biri kimi cavablandıracağıq. 3-ə baxırıq. My friends tell me their secrets.
Mənim dostlarım mənə sirlərini deyirlər. I never share them with anybody. Mən heç zaman başqaları ilə paylaşmıram. Yəni necə insanın təbii ki, etibarlı olacaq. Confident, özünə güvənən, generous, səxavətli, əli açıq, yardımsevər. Bunlar hər biri müsbət xüsusiyyətlərdir. Amma ki, reliable, etibarlı deməkdir. Ona görə reliable sözünü seçəcəyik. Daha sonra 4-ə baxırıq. I think good people shouldn't tell lies. Mənim fikrimcə, yaxşı insanlar yalan danışmamalıdırlar. I always tell the truth. Mən hər zaman doğrunu deyirəm. Sizcə uşaqlar, bu uşaq necə uşaqdır? Confident, özünə güvənən, patient, səbirli, honest, səmimi, dürüst. Təbii ki, uşaqlar honest olacaq, səmimi, dürüst. Sonuncu olaraq 5-ə baxırıq. I think a lot and don't laugh very much. Mən çox düşünürəm, amma çox gülmürəm. I don't like telling jokes. Mən zarafat etməyi xoşlamıram. Sizcə uşaqlar, bu insan necə insandır? Honest, səmimi, generous, səxavətli, yardımsevər, serious, ciddi. Təbii ki, ciddi olacaq. Beləliklə, 1-də fun-loving, 2-də generous, 3-də reliable, 4-də honest, 5-də serious sözlərini seçirik. Keçək növbəti səhifəyə. Exercise 3, tapşırıq 3. Listen to 5 people talking about their friends and match them to the kind of friends they have. Bu 5 insanların dostları haqqında danışdıqlarını dinləyin və onların dostları necə olduqlarını uyğunlaşdırın. There is one extra option. Bir əlavə fikir var. Yəni uşaqlar 4-ünü seçəcək, 5-ini seçəcək, amma 6 xüsusiyyət var burada. Optimistic, patient, serious, generous, fun-loving, reliable. Yəni 6 variantımız var. Rəqəm olaraqsa 5-dir. 5 danışana 6-sından 5-ni seçəcək, biri isə əlavədir. İndi isə gəlin dinləyək. Track 23. Speaker 1. My friend Murad doesn't smile often. He never makes jokes or listens to them. Speaker 2. My friend Jane thinks positively about the future. She often says that everything will be alright. Speaker 3. I can tell all my secrets to Camila. I know she will never share them with anybody else. Speaker 4. My friend Noor never panics in danger. She just waits calmly. Speaker 5. I enjoy spending time with my friend Caitlin. I always laugh a lot when we are together. Birinci danışan şəxsin ciddi olduğu bildirilir. Yəni heç zaman gülmür, adətən ciddidir. Ona görə C variantı işarə edirik. İkinci şəxsin hər zaman müsbət düşündüyü qeyd olunur. Ona görə A variantı. Üçüncü şəxsin etibarlı olduğu, dostların onunla fikirlərini, sirlərini paylaşdığı qeyd olunur. Dördüncü şəxsin səbirli olduğu bildirilir. Son olaraq 5-ci şəxsin isə əyləncəli olduğu bildirilir. Beləliklə C, A, F, B, E variantlarını işarə edirik. Keçək 4-cü tapşırığa. Complete a conversation with the words from the task 1. Tapşırıq 1-dən olan sözlərlə cümlələri tamamlamağımız istənilir. Yəni, şəxs haqqında fikirlər deyiləcək. Biz isə hansı şəxsin, hansı xüsusiyyətə mənsub olduğunu qeyd edəcəyik. 0 nümunə olaraq verilib. What's Nick like? Nick necə biridir? He is sure of himself. O özünə əmindir. He is a confident person. O özünə güvənən şəxsdir. Əgər bir insan özünə əmindirsə, təbii ki, özünə güvənən şəxs kimi götürəcəyik. 2-də, what's Sarah like? Sarah necə biridir? She believes everything will be great in the future. O gələcəkdə hər şeyin yaxşı olacağına inanır. She is worried.
Əgər bir insan hər şeyin yaxşı olacağına inanırsa, müsbət olacağına inanırsa, təbii ki, bu optimist qeyd edəcəyik. 2-də what's Alex like? Alex necədir? Yəni necə biridir? He is nice, but he is very tamamlaya bilmirik. Digər tərəfə baxmalıyıq. He doesn't laugh much. O çox gülmür. Təbii ki, burada necə olacaq? Ciddi birisidir. O yaxşıdır, amma çox ciddidir mənada. 3-ə baxırıq. What's Kate like? Kate necə biridir? She is a nice person, but she can't keep secrets. O yaxşı insandır, amma sir saxlamağa bacarmır. She isn't reliable. O etibarlı biri deyil. 4-ə baxırıq. What's Akia like? Akia necə biridir? I like him a lot. Mən onu çox sevirəm. He never tell lies. O heç vaxt yalan danışmır. He is honest. O səmimi biridir. 5-də what's Julia like? Julia necə biridir? She is a great person. O möhtəşəm biridir. She always helps the poor. O həmişə kasıblara kömək edir. She gives him money and food. O onlara pul və ərzaq verir. Uşaqlar, necə biri ola bilər ki, yardımsevər? Təbii ki, olacaq. She is generous, yəni yardımsevər biridir. Beləliklə 1-də optimist, 2-də serious, 3-də reliable, 4-də honest, 5-də generous sözlərini seçirik. 5-ci tapşırığa baxırıq. Think about your best friend. Ən yaxşı dostunuz haqqında fikirləşin. What is he, she like? O necə biridir? Tell your partner about him, her. Onun haqqında öz yoldaşınıza bildirin. Yəni uşaq, mən nümunə olaraq burada qeyd etmişəm, siz fərqi də yaza bilərsiniz. My best friend is reliable, so I can say everything to her. Mənim dostum, yəni ən yaxın dostum etibarlıdır. Beləliklə mən hər şeyi onunla paylaşa bilirəm, hər şeyi ona deyə bilirəm. Bu formada yazmışam, təbii ki, siz fərqli formada da yaza bilərsiniz. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, mütləq rəy bölməsində qeyd edin. Videonu bəyənib, abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənədək.